müğənni Zeynəb Dostəliyeva, bacısı, xalq artisti Nazpəri Dostəliyevanın 41 yaşında ürək çatışmamazlığından dünyasını dəyişən Əli Quliyevdən danışıb. Zeynəb Dostəliyeva bu sözləri bildirib. Hamımız bir yerdə oturmuşduq. Bayram aşı dəmləmişdik. Hər şey yaxşı idi. Qəflədən dedi ki, ürəyim döyünür. Deyirdi, səhətimdə heç nə yoxdur. Amma ürək tez-tez döyünürdü. Hələ zarafat da edirdi. Ürək tez-tez döyünər, deyə zarafat edirdi. Bir də gördük ki, Əli yatıb. Dedik, Əli oyan, sanki quş olub uçdu. Bizimlə danışdı, mətbəxə getdik. Gəldik ki, yatıb. Bu bizə çox pis təsir etdi. Anasından ötürü canını verərdi. Nazpərini o qədər çox sevirdi. Həmişə ona deyərdi ki, ana, başımın tacısan. Vəsiyyət etdi. Nazpərinin əlindən öpdü və halallıq istədi. Heç bir ana övlad dərdi görməsin. Qeyd edək ki, xalq artistinin iki oğlu var.